Müsəlman Birliği Hərəkatının üzvü ictimai fəal Razi Hümbətov iyulun 7-sində yaşadığı Abşeron rayonunun Ceyranbatan qəsəbəsində saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə, yəni qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma külli miqdarda törədildikdə ittihamı irəli sürülüb. Bakının Nərmanov rayon məhkəməsi Hümbətov barəsində həbs qəti imkan tədbiri seçib. Bakı Apellyasiya Məhkəməsi isə bu qərardan verilən apellyasiya şikayətini təmin etməyib. Kanalımıza müsahibə verən Razi Hümbətovun ailəsi və yaxını həbsin səbəbi kimi ictimai fəalın yaşadığı Ceyranbatan qəsəbəsində geniş yayılmış narkomaniyaya qarşı apardığı mübarizəni görür. Təfərrüatlar video reportajda. Bizim Razi qardaşımız çox imanlı, çox mərifətli, mərd olanlardan biridir. Bu qəsəbəmizdə də narkomaniya baş alıb gedir. Ona etiraz olaraq hətta deputatla belə görüşmüşdü. Ondan sonra afişalar yapışdırmışdı. Sonra bu sahə müvəkkiliyi ilə ərzə elə bil imza formasında toplamışdı etiraz olaraq. Yəni bu qəsəbəmizdən yığışdırılmalıydı bu. O sadəcə olaraq istəyirdi ki, cavanlarımız, yəni 14-15 yaşında uşaqlar narkomaniyaya qurşanmasın. Yəni gətirib o qəsəbədə narkomaniyanı məqsədli şəkildə yayırdılar, narkotikanı gətirib satırdılar, uşaqları bulaşdırdılar bu bəlaya. Qəsəbənin özündə də elə olmuşdu ki, cavan uşaq parkda yatıb qalmışdı. Həmin o nəşədən narkomanlar onu da düsar eləmişdi bu bəlaya, parkda yatıb qalmışdı. İndi bizim uşaqlarımız da böyüyür qəsəbədə. Biz heç vaxt razı olmayırıq ki, yəni qəsəbəmizdə bu belə bir iş olsun. Onu da yəni, etiraz olaraq belə bir şey eləyirdik ki, yəni afişalar yapışdırırdıq. Yəni Razi qardaş oradaydı, yəni biz özümüz də oradaydıq. Mən özüm də oradaydım, yəni yapışdıranda da. Yəni etirazımızı bu şəkildə bildirirdik. İstəmirdik yəni bu iş olsun. Sonradan da yəni belə eşitdik ki, yəni Razi qardaşımızı şəhərliyib həbs ediblər. Yəni onun heç bir narkotiklə, nəmi onu saxlamaqla emalı indi orada deyirlər, indi ona ittiham edirlər. Yəni emalı saxlanması, satışı onun heç bir əlaqəsi olmayıb o işlə. Cəmaət özü də deyirdi ki, yəni yaxşı iş görürsüz. Yəni düz edirsiniz də yəni bunu eləməklə. Sadəcə yəni biz geri dönmürük də işimizdən. Yəni işimizi görürdük ki, yəni bunu qəsəbədən yığışdırmalıyıq. Hamımızın övladımız var, övladlarımız böyüyür qəsəbədə. Heç kim istəməz ki, balası bu yola düşər olsun, bədbəxt olsun. Ayın 7-si idi, günorta radələri idi. Ardasa saat 3 olardı, 4 olardı. Mən eşitdim qəsəbədən ki, yəni Razini həbs ediblər. Sonra gəldi, yəni heç bir xəbər çıxmadı Razidən. Üstündən bir neçə gün keçdi. Oradasa 4-5 gün xəbər ala bilmədik. Sonra getdik Bandatdelə. Oradan dedilər ki, bəs burada yoxdur. Getdik Nərmanov rayon məhkəməsinə. Oradan dedilər ki, bəs məhkəmə olub. Gedin Bandatdelə. Getdik təzdən yenə Bandatdelə Nərmanov rayon məhkəməsinə. Oradan da nömrəni dedilər ki, yəni gedin əlaqə saxlayacağıq. Belə. Yəni bizə xəbər vermədən məhkəməsini də keçiriblər qapalı şəkildə. İndi orada işkəncə də veriblər, yəni nə ediblərsə ittihamla onu boynuna qoyublar da, yəni o günaha. Heç kimi içəri buraxmadılar, məhkəməni qapalı keçirdilər. Yəni dedilər 11-in yarısı məhkəmədir, biz çatdıq ora. Dedilər ki, içəri heç kimi buraxmırlar. Hətta vəkili çıxdı, 10 dəqiqədən sonra vəkili çıxdı, dedi ki, 11-ə qalmış. Məhkəmə qapalı şəkildə keçirildi, iddia təmin olunmadı, apellyasiya iddianı təmin eləmədi, köhnə qərar qüvvədə qaldı elə. Biz də narazılığımızı yenə bildirdik orada da. Razi qardaş özü də idmançı olandı, namaz qılandı. Çox imanlı, qeyrətli, namuslu olandı ki, yəni onun ürəyi götürmürdü ki, qəsəbə yəni bu vəziyyətə düşsün. İstəmirdi bizim körpələrimiz pis yola getsin bu cür. Həm məşə, körpə uşaqlara, məsələn, dul qadınlara öz maaşını alırdı. Deyirdi ki, bunun imkanı yoxdur. Aparıb ona çatdırırdı. Bir ana kimi heç vaxt deməmişəm ki, oğul maaşını bir belə insanlara paylayır, bir dəfə də evə bir kilo qənd al. Mən onu deməmişəm. Əgər mənim uşağım bu haqq yolundadırsa, İslam yolundadırsa, bunu necə bacarır, onu da eləməlidir. Azərbaycanın birinci qadını Mehriban Əliyevdən xahiş edirəm ki, sənin də balan var, sənin də 3 dənə balan var. Mən öz vətənimdə, öz torpağımda mənim balam bir həftə gizlədilər. Belə haqsızlıq olarmı, ay bəla? Heç vaxt bunu yer göy götürməz. Belə haqsızlığı hansı ölkədə baş verib?
Mən öz yerimə deyib, xəbər gəlir, heç olmasa nə olacaq? Əgər bu günahkardırsa, gəlsin, milli sorqanları var, daxili işlər naziri var. Əgər bu xəbər hara çatıbsa, gəlsin, desin, girsin övdə, desin, ay, mənim valideyni. Sənin günahın budur, sənin övladının günahı budur. Əgər mənim övladımın günahı olsaydı, mən övladın dalınca da getmərəm, ayın 7-sində. Hə, dostun aparıb xəstəxanaya, bu da çıxıb xəstəxanaya, uşaqlarını da çağırıb xəstəxanaya. Aşağı düşəndə görüb razı yoxdur. Deyib, ora zəng edib, razının telefonu bağlıdır. Axırı bir nəfər taksici deyib ki, o qardaşı 2-3 nəfər gəldi, girdilər maşınına. Maşınına girdilər, əl qol atdılar maşında. Sonradanlar 4-5 nəfər yığışdı, bunu maşında qolum vurdular. Hə, nə malum şəxslər tərəfindən. Hansı milisin orqanlarının qarşısına getdi, hamı dedi bilmədi. Əgər bu müharibədə olsaydı, erməniyə əsir düşsəydi, deyərdim, hə, müharibədir. Müharibədə gedən oğullardan artıq deyil, yəsik deyil. O neçə dəfələrlə müharibəyə cəhd elədi, gedib müharibəyə. Onu götürmədilər, geri qayıtdılar. Hə, sonra qayıtdı, bu narkomaniyaya qarşı deyirlər, nə deyirlər? Bu, yaşadığı qəsəbədə o aparırdı, mübarizə aparırdı. Düzü bir-iki dəfə dedim ki, sənə lazım deyil, deyil, sənə nəyinə lazım, hamının valideyni var. Ana kimi qorxdu zəhər. Hə, qorxdum, ana kimi bir qorxdum, lazım deyil. Sən qoy, öz işinlə get, məşğul ol. O da bana bir-bir sual verdi, qızım. Dedi ki, yaxşı, getdi bu Azərbaycan oğulları müharibədə qırıldı. Nə qədər məhv oldu, nə qədər şişəst oldular. Bəs yaxşı, indi də 15-14 yaşında məktəbdə uşaqlara paylayırlar. Uşaqları hamısının ağlın başından alırlar. Bə onda biz nə yaşayırıq? Biz nə arıq onda? Onda elə deyəndən sonra bir ana kimi sustum. Dedim, hə, belə qəddər hakim zada mübarizəyə bala, nə qarmaq lazım, kömək eləmək lazımdır. Azərbaycanda insan uğurluğu var. İnsan uğurluğu biz bilmirik ki, Azərbaycan insan uğurluğu var. Amma ancaq bu bəzi məğmurlar deyirlər, nə deyirlər, bilmirsən hansı millətə məxsusdur. Nə olar ki, dövlət orqanı işləyən, nə olar dövlət qanunu keşişində duranda. Adam belə durur qanunun, dövlətinin keşiyində. Adam uğuruyor qəlbətən çöldə. Bu hara sığar, hansı məkənə sığar? Hər kəs o maddəni onun boynuna qoyubsa, maddəni qoyur. Qurana əl bassın ki, bu qıran, bu uşaq bu yolun yolçusudur, mən o uşaq mənə lazım deyər, qoy aparsınlar. Bəzən də deyir ki, Nizami rayonunda müstəndik deyir ki, müsəlman birliyinin təşkilatının üzvüdür. Deyirəm, ay oğlum, Azərbaycan müsəlman deyil. Azərbaycan hansı millətdir ki? Biz ya Rus deyilik, ya erməni deyilik, ya Bacorcu deyilik. Biz Azərbaycanlıyıq. Biz öz vətənimizdən hara getməliyik? Yenə də bir də deyirəm, bir də deyirəm, xahiş edirəm, o da anadır. Onun da 3 dənə övladı var. 3 dənə övladın xətirinə gözü yaşlı anaların gözü yaşlı qoymasınlar. Onsuz da bu Azərbaycan anaların gözü yaşlıdır. Çoxları ağlar qalıb, day bala. Həmi yetimləri qalıb, həmi şişastları qalıb. Hamı da bilir, onu bütün, məsələn, hər yer bilir, dünya da bilir ki, bizim millət nələr çəkib. Hə, indi yerdə də qalanları siz belə eləyirsiniz. Niyə qoymursunuz biz öz torpağımızın alınmağın o sevinci ürəyimizdə yaşadaq? Ancaq Azərbaycanın birinci xanımla xahiş eləyirəm, bunu kim eləyib, bunun haqqında bizə bir məlumat versin, mənim övladım nə səbəbdən uğranıb, yenə deyirəm, onun nə səbəbdən uğranmağını bilmək istəyirəm. Keçən ilin sentyabrın ayının arası 17-ci zad idi belə. Onlar qəsəbədə bu ağ ölümə, bu narkomaniyaya qarşı inanclı din qardaşları ilə birlikdə mübarizəyə başladılar. Yəni, bu küçələrdə onlar marifləndirici löfələr yapışdırdılar. Narkomaniya nədir? Narkomaniya ölümdür. Bundan əlavə onlar yazılı surətdə sahə rəisinə, yəni sahə müvəkkilinə müraciət etdilər. Abşeron rayon polis şöbəsinə müraciət ediblər və Abşerondan seçilən, Milli Məclisin deputatı seçilən, adı familiyası yadında deyil, onunla görüşdü razı. Və onun cavabı oldu ki, öz işinizlə məşğul olun. Yəni ki, bu sizlik deyil. Və o da öz ətrafındakı o dostları ilə birlikdə yenidən həmin o narkotacirlər deyək də, belə deyək, onları belə adlandıraq, insür törn tökündüləri, onlarla üzvə surat danışmağa qərar verdi.
Bir neçəsində də, məsəl üçün, o işdən əl çəkmək, ondan sonra bir neçəsinin, ya, indi belə, onlar dünən gəlmişdi o adamlar, yəni onlar təşəkkürə gəlmişlər ki, Razi bizim övladımızı bu yoldan çəkizlərdi. Buna baxmayaraq, Razinin özünü narkotik satışı ilə, narkotikin istehsalı, laboratoriya, nə bilim, külli miqdarda triyakin istehsalı və çatdırılması maddəsi ilə şərriyərək həbs atdılar. Həmin gün mən onu eşidəndə, Razinin həbsini eşidəndə ani olaraq elə bildim ki, nətər deyim. Həmin günü birisinin nətərdir, qızım. Yəni, bu, yenidən qarşıdan Novruz bayramı gəlirdi. Əlbəttə, istər-istəməz dükkan işlədən də hamı istəyər ki, Novruz bayramı üçün yeni-yeni şeylər gətsin və satış eləsin. Mən də eyni forma dedim. Həftənin 4-cü günü idi. Aldım, gətirdim. 5-ci gün burada yarmarka keçirdi, oraya gedirdim. Daha doğrusu oradaydım. O ki, o dırnarası, o narkotacir deyilən, tacir adı böyük şeydi. İntası mən onları heç onu yaraşdırmıram da, o törtökündü dollar. Onlarla mübahisəsi olmuşdu. Və həmin günün səhərisi onlar bu işi həyata keçirdilər. Yəni, həyata baskın olundu, biz bilməmişik onu. Dükanda olan bütün ərzaqdan tutmuş, coraplar atan, nə bilim, maykada, köynəklər atan, bütün nə var, nə var, həyat üçün nə var, hamısını apardılar. Boş taxta qaldı. Bəli, mən 102 xidmətinə də zəng edim, oradan da gəldilər. Sahə müvəkkilinə deyiləndən, onlar 102 deyəndən sonra gəldi, çıxdı. Yəni, mən buradan belə şübhələnirəm ki, bunlar bizi susturmaq üçün elədilər bunu. Üstündən 3 gün keçmiş, həmin adamlar yenə eyni formada həyətə girmişdilər. Həyətə bax, bu aşağıda, evin aşağısında burada danışdıqları yerdə duyuq düşdülər. Mən çıxdım, də üzr istəyirəm, yoldaşım çıxdı. Ardiyyəcən qaçdı, o boyda, üzr istəyirəm, darvazanı açıb onlar qaçdılar, getdilər. Ya bu, bizə təhdid idi, bu, bizə, belə deyim, açığında bir mesaj idi. Bugünkü gün ətəndə həmin işin üstü açılmıydı. Körpə şova narkotikanı iyilətdirib ya iğnə vuranda, bəyəxşi onun gələcəyi nə olacaqdır? Tutalım, yerli polis bölmələri buna göz yumur. Və yuxarı orqanlar, adiyyatı orqanlar, bu yaxınlarda Daxili İşlər Nazirinizin xalqa müraciəti var ki, kömək eləyin. Bu idi mi olunan köməyin nəticəsi, bu idi mi olunan köməyin nətəyim, savabı? Heç nədən sən tutdur, apar, gən, padvalda sağla 5 gün. Heç hansı bir məlumat vermədən, bu insan uğruğudur. Cənab Prezidentə belə müraciət eləm ki, bu insan uğruğudur, bu insan uğruğuna son qoyulmalıdır. Adiyyəti qurumlara tapşırın, belə olmaz. Mənim tələbim istəyim olur ki, mən məsəl üçün razı tutulan vaxt, mən 102 xidmətinə də zəng olundu. Nərmanov rayon polis şöbəsinə də biz getdik çıxdıq. Orada bizə heç nə demədilər. Milli Təhlükəsiz Nazirliyinə məsəl üçün də o orqanlardan müəyyən məlumatlar öyrəndik, dedilər, bunlar bizdə yoxdur. Bu məmur törtöküntüləri istədikləri kimi o ağılımı bu gənclərimizi məhv eləmək üçün çalışırlar. Buna indi hörmətli prezidentimiz özü yəqin ki, eşidəcəkdir, biləcəkdir. Ondan sonra Daxili İşlər Nazirlərinin biləcəkdir ki, nə məsələdir. Daxili İşlər Nazirinin prezidentin çağırışına səs verən bir insanı, inansın insanı niyə hansısa məmurun marağına düz gəlmədiyi üçün tutub oğratdırıb apardıra bilərlərmi? Bunu nə Allah götürər, nə bəndə götürər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.